Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin yaradılmasının ikinci il dönümü bölgələrdə də qeyd edilib. Salyanda səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti bugün mövzusunda tədbir keçirilib. Əvvəlcə silahlı qüvvələrimizin yaradıcısı ümummilli lider Heydər Əliyevin abidəsi ziyarət edilib. Toplantıda səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti Salyan rayon şöbəsi rəisi vəzifəsinin icraçısı Tural Məmmədov qurumun fəaliyyəti barədə məlumat verib. Bildirib ki, həqiqi hərbi xidmətə çağırış səfərbərlik sayəsində dövlət siyasətini həyata keçirən mərkəzi icra hakimiyyəti orqanı fəaliyyət göstərdiyi qısa müddət ərzində müsbət nəticələrə nail olub. Rayon icra hakimiyyətinin başçısı Tahir Kərimov bildirib ki, indi hər bir gənc, o cümlədən salyanlar da güclü ordumuzda xidmət etməyə özünün şərəf işi sayırlar. Digər çıxışçılar da Ali Başkomandan İlham Əliyevin liderliyi ilə ordu quruculuğu sayəsində əldə edilən nailiyyətlərdən danışıblar. Sonda səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin rayon şöbəsinin bir qrup əməkdaşına fəxri fərman və hədiyələr verilib.